Türk vətəndaşı ilə ailəli olan yeganə həsrət çəkdi. Əvvəlki qədər sıx-sıx gedə bilməsəm də daha çox indi bu ərəfədə Bakıdayam. Müğənni niyə uzun müddət ailəsindən uzaq düşdü? İllərdir küsülü olan Abbas Bağırov və Ramalı barışdırmaq istəyən Baloğlan Əşrəfova qarşı tərəfdən cavab. O mənim şəxsi problemimdir, o mənim şəxsi öz işimdir. Əməkdar artistin barışıq təşəbbüsündən sonra Abbas həmkarı ilə bir araya gələcəkmi? Bəs plastik əməliyyat etdirən hansı məşhuru Nana Ağamalıyevaya bənzətdilər? Birazdan musiqi dolu, sözlü söhbətli ondan sonraya baxsanız peşman olmazsınız. Əməkdar artist Abbas Bağırov, Elton Hüseynəliyev, Leyla Rəhimova, rejissor Kənan Əməm və sevimli aparıcımız Nana Ağamalıyeva qonağımız olacaq. Sənətçilərimizin ifaları, maraqlı söhbətləri. Birazdan. Xoş gördük sizi, əziz tamaşaçılar. Sabahınız, sizin axşamınız xeyir olsun. Dünən radiodan artıq beynimdə qalıb bu. Sabahınız xeyir olsun, xoş gördük hər birinizi. Cüməniz xeyir, ən əsası cüməniz mübarək olsun. Həftənin, yəni deyərdim, ilin və deyərdim, təqvimin ən gözəl günü, cümə günündə sizinlə görüşürük. Cüməniz ruhsuzlu, bərəkətli olsun, cüməniz qəzasız, qədərsiz olsun, sağlıqlı olsun. Ən önəmlisi cüməniz mübarək olsun. Ürəkdən, səmimi qəlbdən hər birinizə bunu arzu edirəm. Əziz, bizi seyr edən tamaşaçılarımız, milyonlar tamaşaçısı olan Əziz Doğma ATV kanalından kiçik bir ondan sonra komandası adına hamınıza xoş bir sabah arzusu ilə beləcək sizinlə görüşə tələsdik. Tələsdik ki, sizə dəyərli qonaqları sizə dəvət etdik bura. O, seçmə-seçmə hamısı bir-birindən fərqli, bir-birindən deyədim sözlü söhbətli, bir-birindən maraqlı. Ən əsası da ki, maraqlı söhbətlərimiz olacaq, sujetlərimiz olacaq, hər şey olacaq və mən də varamsa burada, yox, mənim haqqı sujet yoxdur, sujet ümumiyyətlə şov biznes aləmində var, nələrdən söhbət açacaq sizə irəliyən dəqiqələrdə. Sabahınızı xeyir olsun söyləyirəm və ürəkdən salamlamaq istəyirəm birinci qonağımızı, bəli, Kənan Əməm, news boyunu çevirib oturmuşsan. Monitora bax. Yox, mənə bax, sən mənə bax, sonra monitor səni, xoş gəlmişsən Kənan. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Siz necəsiniz? Şükürlər olsun Kənan, çox sevindim sənə görməyə, ilk olaraq, yəni verilişdə, yəni deyirsiniz, bütün qonaqlarınız burada olub, sən ilk dəfə gəlirsən, çox sevindim, bilər ki, yəni axırıncı olar, axırıncı olar. İnşallah ayağım düşər rollar, inşallah. Yox, ikinci dəfə mən artıq səni burada tək görməyəcəyəm. İkinci dəfə mən orada oturaram, sən burada. Yox, xeyr, sənin yanında bir adam oturmalıdır, bu arada irəliyən dəqiqə məlumat verəcəm, filəkanlara gələn demişəm sözümü və deyəcəyim, mən dedim, mən deyəcəyim. Bəli, əziz tamaşaçılar, daha sonra bizim daha bir qonağımız var ki, bu da bizim gənc bir istedad, gənc yetənəkdir. Gənc olmasa baxmayaraq, yəni mən gənc deməkdə sözüm, yəni haqqım var. Çünki gəncdir, amma yetərli qədər özünü artıq o səs Türkiyədə özünü ispat etdi, realizə etdi. Və bugün bura Leyla buradadır. Leyla, xoş gəlmişsən. Çox sağ olun. Mən də salamlayıram tamaşaçıları, sizləri. Çox sağ olun ki, dəvət etmişsiniz. Ümid edirəm, bir gün sən yaxşı ifa işləyəcəksən. İnşallah. Və sıxılmayacaqsan. Leyla'nın da buradan bir şey söyləyir ki, Leyla'nın qəşəng səsi var. Gözəl mükəmmel, yəni mikrofonun, yəni belə deyim də, onsuz da burada uşaq məsələ sizə toxunmaz. Çünki heç bir gün, Abbas səni də illər tanıram, Eltonu tanıram və bilirəm ki, yəni problem yoxdur. Yəni Leyla gənc olsa, baxmayaraq, o belə bir ifadə verir, mikrofonun köləsi olmaq. Leyla'da da bu yoxdur, yəni mikrofonun köləsi deyil. Yəni lazım gələrkən ifa edər. Leyla, bir daha sabahın xeyir olsun. Və Elton buradadır, Elton sabahın xeyir olsun. Hər vaxtınız xeyir olsun, sabahın xeyir olsun, Yusuf Bey, xoş gününüz olsun. Tamaşaçılarımızı ürəkdən salamlayıram. Cümə günü mübarək olsun bizim Səlman bacı qardaşların. Hər kəsə uğurlar, gözəl günlər diləyirəm Allahdan. Amin inşallah. Və Abbas. Sabahınız xeyir olsun, mən də salamlayıram ürəkdən. Bizi izləyən dəyərli tamaşaçıları, sizi burada eləşən qonaqları. Cüməniz mübarək olsun. Doğrudan da çox gözəl bir gündə dəvət aldıq. Çox sağ olun dəvətiniz üçün. Təşəkkür edirik. Və artıq Abbas da salamladı və daha bir qonağımız var. O qonağımız isə təbii ki, mənim həmkarım söyləməyə haqqım var. Çünki illərdir bərabər burada Doğma Əziz ATV kanalında külüng vurduq, bərabər çalışdıq. O öz verilişi, mənim öz verilişim və beləcə sizin hüzurlarınızı, əziz tamaşaçılar. Deyərdim ki, bütün müğənniləri... Yox, qənim söyləməsində pis çıxdı, yox. Bütün müğənnilərlə, yəni çox gözəl münasibətdə olan və müğənnilərin əzizi olan Nana Ağamalıyevin bura dəvət eləməsi. Nana, xoş gəlmişsən, səfa gətirmişsən. Gəl, gəl. Maşallah olsun, maşallah olsun. Xoş gəlmişsən, səfa gətirmişsən Nana. Sabahın xeyir olsun. Sevim, tamaşıqlar, hamını salamlayıram. Bak, belə bir gözəl bir... Cümə səhərində düşünürəm ki, hamının... Aa, indi səsim gəlir. Sabahımız xeyir olsun. Abi, halal olsun sənə. Cəntirmən cəsinə Abbasını yer. Abbas, orada yer var, o lap hündür yerdir. Ay, yox, lap yaxşı. Hə,
Həndan da xoş gəlmişsən. Şükürlər olsun. Mikrofon, mikrofon. Necəsiz? Yaxşıyam, sağ ol Aynan, yaxşı olasan. Salamlayıram hamını. Bəli. Artıq buna danışmaq lazım. Yəni o biraz adam adətkərdə olur. Salamlayıram bütün qonaqları, musiqiçiləri və bizi ekran qarşısında izləyən bütün tamaşaçıları. Səhər-səhər ümumiyyətlə sizinlə bərabər olmaq... Demə ya, yuxudan dura bilmirəm ha. Elə gözəl ayılmışam, çünki mən bildim Yusifin verilişinə gəlirəm. Pozitiv, aba, hava, əhval, ruhiyyə. Başqa cür ola bilməz. Mən buradan bir şey... Gəlin, sizə bir dənə şey danışım, əziz tamaşaçılar. Nana özü xəbər yoxdur. Bunu yalnız mən ondan sonra komandası danışmışam. Gör, mən səndən alınca nə danışmışam. Deməli, belə, ay cəmat. Mən Nanayəni gördüm, çox bəyəndim Nanayəni, yəni ümumiyyətlə hər dəfə dəyişir filan. Bir 10 gün bundan əvvəl ATV-nin, yəni koridor aşağı koridor boyu gedim, görürüm qabağdan bir dənə cavan bir, gözəl bir, yox, cavan bir qadın gəlir, baxıram üzünə, deyirəm ki, bu yəqin ya bizim yeni stajyorlardandır, ya gələn qonaqlardır, necə Nanayə özünü oxşadı be, buna baxayım. Yəni deyirəm ki, və Nanayə də yanında bir, yəni daha Nanayə yox həmin bu qız, yanında da bir kimsə, bir yanında bir müğənnidir kimi idisi, yanında, yəni mən sözün yaxşı mənasını deyirəm ama, oyuna söhbəti mən də bir yəqin kimsə stajyorlardandır, yəni müğənnini görüb oyuna söhbət eləməyi özünə şərəf bilir. Çünki gələn stajyorlar adətən xoşda ki, oy müğənninə danışım, nə gözək filan kəsdi, filan kəsdi. Və gəlir, keçir yanımdan, qız baxırım, deyəm, necə Nanayə özü, ya da özünü Nanayə oxşadıb, yəni makyaj eləyib filan, Nanayə sən Nanayə oxşada bilərsən özü, keçir yanımdan. Və paltar əynimdə qalır, gəlirəm işdə, otaqda deyirəm ki, bir dənə deyirəm, qız gördüm burada, necə özünü Nanayə oxşadıb, deyir, kimdir, uşaqlar deyirlər, deyir, Nanayə idi o da, deyir, Nanayə deyildi, deyir, Nanayə idi o. Yəni o qədər Nanayə, yəni yaxşı mənasında idi, hər zaman dəyişir, o yaxşıdır. Hər də Nanayə də özünü oxşuyur yəni. Yəni hər də bəli, çox yaxşı mənada deyirəm, yəni dəyişir, ümumiyyətlə xanım hər zaman dəyişməlidir. Yəni o sənin üçün önəm vacib, çox önəmdir, çünki sən öndəsən, ekrandasan, efirdəsən, çünki ətrafın, neçilər də verir, neçilər, 20 dən müğənim, yox, neçilər müğənim? Yox, əslində biz 12 nəfərik, Flora xanım var, dəyəli sənətkarımızı salamlayıq, izləyir bizi Flora Kərimova, öpürük sizi, varımıza basırıq, bəli. Flora xanım Kərimovaya. Bəli. 12, hərdən mənə çox görür, abas, çox görünmür onu, çox görür. Bəli. Hə, 6-6, amma üstəlik o tamaşıçı filan, məlli gəl ki, orada tamam bir böyük bir avroviziya yığmışam. Hər zaman elə hava yaranır, çünki bu qədər dəyərli sənətçiləri bir araya toplamaq ilk dəfədir, yəni buna müvəffəq olmuşuq və nə yaxşı, nə xoş bir günümüzdür. Mən səndəki hövsəliyə həsəd aparam. Orada olanda, orada olmayan, məsəl üçün, ekran qarşısından baxan insan düşünür ki, məsəl üçün, bu veriliş, hə, hamı oxudu və Nanayə xanım verilişini apardı, bununla da bitirir. Amma orada bilsəz ki, nə qədər gərginlik, nə qədər əziyyət, nə qədər ümumiyyət. Hə, o gərginlik. Yəni, o mahnıların seçimi, o mahnıların ifası və onun məşqləri. Hə, o gərginlik bir çoxları, əziz tamaşaçılar, bəli, başa düşürsünüz də, yəni belə. İndi gör, o canlı olsaydı, o nə olardı? Gərginlik nəyə deyirəm, məsəl üçün, orada bizə deyirlər, filan mahnını oxu. Bəli. Məsəl üçün, o mahnını mən oxumamışam, birdən mənə dur. Özə bir adam sərt səslə deyirəm. Siz necədir, Yusif, əslində bu həftə də izləsinlər Nanəli verilişini. Dəyərli sənətkar Bülent xanım Dadaşovadan sonra Bayatılar mahnısı yenə olacaq və bu dəfə Nanəldə olacaq. Açıqlamıram kim tərəfindən. Yəni, yenilik. Yenilikdir. Yəni, Bayatılar mahnısı Eldar Mansurovun dünya şöhrətli bir əsəridir. Çünki biz bilirik ki, radioda Bayatılar mahnısı nə qədər mikslər yanandı. Bəli, bəli və bu mövzuya da toxunmuşuq Nanəlidə. İnanılmaz dərəcə çox gözəl bir verilişdir hər zamanki kimi, amma bu dəfə də çox gözəl bir verilişdir. Mən baxım, dostiyyədim, indi yövrəmişəm. Haa, halası, burada işlidirik. Ürəyim. Bəli, bu belə. Buradan Eldar Mansurova böyük salamlarımızı yetiririk, əziz tamaşıçılar. Bəli, xoş gəlmiş, səfa gətirmiş. Və təbii ki, Bülent xanım Dadaşova, var olun. Çox sağ olun bu mahnı, bu qədər gözəl bizə bəxş etdiyiniz üçün, var olun. Kimlər oxumayıb bu mahnını, yəni bayatları neçə-neçə müğənnilərimiz ifa edibdir. Kim də oxusa, yəni, doğrudan mı biz əl uşaqlıqdan bu mahnı o saz başlayanda, Eldəniz salamlayırıq, gözəl musiqiçidir. Bu mahnı başlayanda, yəni biz gözləyirik ki, oradan doğrudan Bülent xanımın səsi gəlsin. Yəni, başqa səsdə onu biraz qəbul eləmək. Mən niyə görə dedim, sərtsədə dedim, o nanənin həssaslığından xəbər verir ki, yəni, verilişdə hər gün doğru düzgün, yəni, zərgər dəqiqliklər şeyin olmasını istəyir. Bu yüzdən də, yəni, özünə qarşı tələbkardır nanəni, mən illəri tanıram. Bax, o nöqtə nəzərdən ki, hərdən sərt səsdə bu sərtlik birinci özünə aiddir. Yəni, o da tələbkarlıq, efirə qarşı məsuliyyətli olmaq. Efirdə əlbəttə ki, əziz tamaşaçılar, sizə qarşı olan bir məsuliyyətdən irəli gəlir ki,
Abi biz sen gecendi ben minnalenden daha. Aslında biz siz içeride Yusuf yani ümmet bugün iller ərzində efirdə olan görən aparıcıların əksəriyyəti odur ki bir var sadəcə olaq veriliş aparasın bura can yandırasın. Ümmet her bir işdə budur. Bu sahədə deyil. Bəli, bir var can yandırasan hərdən olurum müğənnilərin yanında köməkçiləri olur. Biz istəyirik bu can yandır yox sadəcə olaraq pul qazanmaq məqsədi ilə müğənninin yanında da söz yığmaq məqsədi ilə. Amma can yandırır. İkinci söz. Hə. Bu yüzden de Akana ile bakman olar. Biraz bana yad şeydi. Sana yad değil, sen show hayır, yalan danışma. Sana yad değil, sen show biznesinin laf beli için merkezindesin. Yad zat değil. Yok, merkezindeydim bir çil önce. Yok, Kenan. Filmlerinle sen show biznesi, o da show biznesi, o da biznesi. O da show'un bir tarafıdır filmler, kinolar. Yani ben sana işte ayrı film yani show biznesi. Yok, film ya show'ya aitti day balamda. Yani gösteri demek. Show ne demek? Show gösteri demeydi ve sen bunun içindesin. Hiç özünü ve oradan indi hiç olmasa bir 5 maaş kazanırsan bu da biznes demeydi. Şükür Allah'a ki Allah mənə səs verməyibdi. Ya bunların hamısını çörəyin əlindən alardım. Ha, Nanafi o ismarız kime geldi? Bizə yox, müğənnilərə geldi. Müğənnilərə. Biz qıraqdayıq lan. Ama qəşəng şeir falan var. Ama əslində səs olmaq xoşbəxt bir şeydir. Əlbəttə xoşbəxt. Kompleksi olmayan insan. Abbas, nə Elton bir sənə xoşbəxt. Nə bir xoşbəxtçilik desin, nana da qatılır bu yaxınlarda. Səsi olan, olmayan olsa. Bir dəqiqə xoşbəxt eləmək istədilər. Dedim, sən də xoşbəxt ol. Bir insan yoxdur ki desin ki mən tək olanda mahnı oxumuram. Onu lift olsun, qonşular sən nə edirlər? Hamamı olsun, ən çox orada akustika böyükdür axı. Yo, məndə akustika çox zəifdir məndə. Ona görə də balkonda oxumağa çıxıram. Belə, gəlin bir dənə anons izləyək. Əs tamaşa görək bu anonsumuzda nədən söhbət gedir. Yəni bizim söhbətimiz bizim çox qızğın söhbət olacaq. Anonsları izləyək. Türk vətəndaşı ilə ailəli olan yeganə həsrət çəkdi. Əvvəlki qədər sıx-sıx gedə bilməsəm də daha çox indi bu Ərəfədə Bakıdayam. Müğənni niyə uzun müddət ailəsindən uzaq düşdü? İllərdir küsülü olan Abbas Bağırov və Ramalı barışdırmaq istəyən Baloğlan Əşrafova qarşı tərəfdən cavab. O mənim şəxsi problemimdir, o mənim şəxsi öz işimdir. Əməkdar artistin barışıq təşəbbüsündən sonra Abbas həmkarı ilə bir araya gələcəkmi? Bəs plastik əməliyyat etdirən hansı məşhuru Nana Ağamalıyevaya bənzəyir? Ettiler. Birazdan. Naratomin anonsda gördükləriniz hamısına biz birazdan bir-bir açıqlama verəcəyik. Yəni nələr-nələr var. Yəni yeganənin həyatında baş verənlər və kim özünü kimə bənzədirsə, bu da çox yaxşın. Yəni nanəyə bənzətmək filan bu da çox normaldır. Yəni hər zaman öndə olan kimlərsə kimlər sözünü oxşatmalıdır. Bu deyərin peşələrin içində hər şeydə var. Kimlər sözünü kimlərsə oxşadaraq qabağa getməyə cəhd edirlər. Bu çox normaldır. Mən sözü Nanə sözü göydə tutur. Hər halda bu çox normaldır, yəni bunu çox normal qəbul edirəm. Hər zaman öndə gedənlər mütləq öyrənmək çox vacibdir və öyrənməmək heç də pis deyil. Baxıb, görüb, öyrənmək çox yaxşıdır və bunu hər kəsə mən bunu məsləhət görərdim. Məsələn, heç kəsə ağıl öyrətmək niyyətində deyiləm. Bəli, daha sonra orada nədən söhbət gedirdi? Bir də bizim böyük sənətkarımız, buradan böyük salamlarımı yetirən Baloğlan müəllimə, deyəsən, show biznesdə daha bir sülh kontraktı imzalanacaq. Bu sülh kontraktına da əlbət ki, amma tərəflərdən biri deyəsən, bu mənim öz şəxsi işim, bu yəqin ki, irəliləyən dəqiqələrdə buna nöqtə qoyulacaq. Qoyulacaq, yoxsa qoyulmayacaq? Kontraktı imzalamağa kağızlar bitib. Mən də kağız çoxdur burada. O vaxtları hamısını imzaladım, verdim. Mən sənə bir yeşil kağız gətirəm, ayə bas. Yəni, bir adama neçədən də kontrakt vermək olar? Bir dəfə vermək olar da. İkinci dəfə düz gəlmirəm. Deməli, kontrakt bir dəfə imzalanır. Kontrakt bir dəfə imzalanır. Barışın geçsin, küsürlü qalmaq. Barışıq kontraktı. Küsürlü qalmaq yaxşı şey deyil, doğrudur. Barışıq memorandumu bir dəfə imzalanır. İkinci dəfə artıq o memorandum imzalanmır. Nə deyirəm, Baloğlan müəllim, hər halda bir verilişin axırında ki, mən izləyirsiniz də yəqin ki, nələrsə ortaya çıxar, valla, sizə hörmətim böyüdür, amma hər halda tərəflər burada. Mən də hörmətim var, əlbəttə ki, gözəl sənətkarımızdır, dəyərli insandır, çox hörmət etdiyim bir insandır. Yəni, bir fikir söyləyib, amma yenə deyirəm, mən heç kimdən küsülü deyiləm. Mən o müsahibəmdə də orada bildirdim. Yəni, bir 10-15 gün bundan öncə bir tədbirdə idi. Yəni, salam, sağ ol, yəni bu hamısı. Allahın salamı da. Bilirsiniz, münasibət var da, o nə vaxtsa da yaxşı olubsa münasibət, onu gələk qarşı tərəf də onu dəyərləndirsin, onu qiymətləndirsin, ona dəyər verməyəndən sonra. Ona dəyər verməyəndən sonra. Sonra sən bu barədə irəliləyən dəqiqdir, mən sənə geniş istəyəcəm bu barədə geniş tərəfəsə. Əslində, heç nə əvvəl kimi olmur. Kənamı, sən mümkün deyil, ola bilməz. Yəni, ola bilməz. İnsan ac olanda, hissənəndə onun daxildə gizləndiyi həqiqəti üzə çıxır. Nəsə bir ortaya çıxır. Deməli, o səndə var.
Yani, ac olanda hisslənirsən. Ac olanda, hissli olanda o üzə çıxır. Əleyhissalamın bir sözü var, ateşin balacası böyüğü yoxdur. Ateş, ateş. Ha. Yaxşı, o var deyim, həqiqətdə biraz tanıyıbsa, hər halda Abbas biraz ehtiyat edir. Amma barışmaq belə hər gün öpüşüb qucaqlaşmağa da ehtiyac yoxdur. Sadəcə bağışla, bitsin, geçsin. Bəli, bir göstəri. Abbas, bir dənə mahnı eşidək səndən və irəliyən dəqiqələr digər səhvəsəlidir. Deməli, bu yeni mahnılarından biridir. Bu, mənim Instagram izləyicilərimin əslində istəyi ilədir. Çünki dünənləri mən paylaşmışdım şəkil ki, dinləyicilərim hansı mahnını istəyərsə, o mahnı mən bu günləri burada ifa etmişim. Əlbəttə ki, biz tamaşaçılar üçün. Hə, Nazlı mahnımdır. Musiqisi Anar Məmmədova, sözləri mənə aid. Nazlı. Allah xeyir versin, eşidək. Axı ki, ürək oldu ya. Nazlı bala, axı ki, ürək oldu. Bəli, Abbas Bağırovdan yeni bir mahnı eşitdik, əziz tamaşaçılar. Üzür istəyirəm. Gəlin. Gəlin, bunun aranjmanı çıxılsın da qeyd edək. Taleh ağaya, mənim əziz dostum.
Abbas Səfərov, Ramin Həsənov gözəl skripka ifaçısı, Orxan Musayev təşəkkür edirəm. Çox sağ olsun. Bir də müğənnilərin belə bəlası var. Mahnını oxuyanda bütün sastavın adını çəkməlidirlər. Elə olmalıdır. Əziyyət çəkirlər. Əziyyət zəhmət çəkiblər. Pul verib. Yəni ki, zəhmətinə görə pul alıblar. Qaytağı orkestrinin, aranjmanıdır. Yəni, mən bərabər çalışdığım mənim əziz dəyərli musiqiçilərimin, dəyərli dostlarımın əziyyətidir. Hə, Kənan düzdür. Mən Kənanı qınamıram, sadəcə olaraq Kənanı başa düşürəm. Vaxt olub, müğənnilərin ən imkansız vaxtlarında Kənan onları çox gözəl kliplər çəkib. İndi onlar deyirlər ki, bizim ən gözəl kliplərimizi Türkiyədə çəkiblər. Təbii ki, o məqamlar insana biraz toxunur, amma Kənan həqiqətən də biz... Kənan halallıqlarını vermiş sonra. Əlbəttə, halal xoşlar olsun. İndi sənin münasibətlərin necədir onların? Yox. Allahım mənimlə münasibəti yaxşı olsun. Başqa mövzu deyil. Abbas danışında Abbasa baxdım, bir şey fikirləşdim. Və birinci dəfədir belə şey fikirləşirəm. Görəsə, mən Abbas kimi geyinsəm, yaraşar mənə? Niyə yaraşmır ki? Birincisi, mən burada gedim. Mən sənin yerini danışaram bu dəqiqə. Birincisi, sən Abbasdan daha tez, yəni sən idmançısan. Abbas axır 1-2 il idmançı. Abbas dünya çempionu olacaq yaxınlardan. 1-2 ildir, 5 ilə yaxın. 3 ilə yaxın. Sən Abbas kilolarını 3 il bundan əvvəl... Amma sələmə, mən səni 2000-ci ilə tanıyıram, o vaxtdan elə Van Damme-un tərzində idim. Bu yüzdən sən geysən, yəni bu spor geyimidir və spor geyim sənə yaraşar. Bir gün probeliyərəm. Çox yaraşar. Yox, Kənan elə dedim, mən Kənanı dəfələrlə belə geyimlərdə görmüşəm. Bu sadəcə son zamanlar biraz belə klasik geyimlər üstünlüyü verir. Yəni o da onun... Yandırma da. Yox, Kənan, narahat olma. İmkan var, geyin, sənə yaraşar, çünki sən, yəni mən səni 2000-ci ilə tanıyıram, o vaxtlar hələ düzdür, amma o vaxt mən səni, belə deyək də, yaxşı klipmaker kimi tanıyırdım, yəni bir rejissor kimi sən o vaxtlardan tanıyırım, 2000-ci ildə atırdım. Bir dənə də belə şoftu vardı, arxamca baxmaydı, ağlamaydı. Arxamca baxmaq qazel şoförləri yazdı. Yox, səndə var idi. Arxamca danışma. Arxamca danışma, neysə var idi. Elə şeylərdir. Bəli, bəli, biz tez-tez onda Kənan bizə gəlirdi, ATV-yə qonaq gəlirdi. Həmişə də o əynində olurdu və arxamca danışma, belə bir ağ rəngdə idi. Sən əgər bunu şovbiz ünvanlandırırsan, nahaq yer onu poz oradan. Çünki o şovbiz o yazılmış bir qanundur, yazışmaq, danışmaq lazımdır. O vaxt materiallıqlıq idi, nə gəldi yazırdı. Məsələn, qabağında limonat gördü, Kənanı içi ilə gördü. Elə bir şey, araq süzüb, məhəllə şeylər vardı. Ay Allah, ay Allah. Mən misal üçün, Kənan, burada bir az sənə ünvanlamaq istəyirəm. O vaxt nə qədər kliplər çəkdin, nanı çox düzgün buyurdu. İndi o müğənnilərlə aran heç yoxdur, heç maraqlanmırlar. Kənan, necəsən? Heç onu demirlər. Mən çox maraqlıdım, çünki sən doğrudan ATV kanalı çalışarkən böyük kliplər çəkdin. Mən elə bir insanam ki, mən hamı ilə yola getməsəm də yola getməyə çalışaram. Amma hamı ilə yola gedən insanda da bir problem var. O da normal bir şeydir. Deməli, hamı kimi sənsən. Amma qəbul eləməsəm də, daxilimdə qəbul eləməsəm də, xaricdə yola verirəm də. 40 yaşım verir, oturum ki, nəzə çəniyə verim, biraz qayıb da olmaz. Yox, lazım deyil. Sən etdiyin yaxşılığı elə, at dəryaya, balığı bilməsi, xalıq bilirsin. Ən önəmlisi budur, ebi yox. Şovbin istəyirlə bu yazılan bir qanun. Arxanca da danışacaqlar, o futbolka varsa, ona bir dənə ver. Heç nəyə tər... Bir dənə nanəyə ver, bir dənə abasa ver. Danışırlar da mı da Onun dalaca danışırlarsa, bu onun varlığından xəbər verən bir şeydir. Amma artıq heç nəyə təəccüb eləmirəm, hər şey olduğu kimi qəbul edirəm. Yəqin ki, həmkarlar da həmçinin. Amma hələ ki, mən mövzunu dəyişməyəsəm, hələ ki, Leyla Rəhimovan dalaca danışan yaxud. Çünki Leyla, hələ sən daha yenisən hələ. Biraz da qabağa gedin, gör, ooo, əfsanələr, min bir gecə nağılları danışılacaq. Çox normaldir. Amma dəyişməyəsən, deyəsən, bir balaca, başa düşdüm də, mən baxan kimi görürəm də. Sən axı yeni gəlmişsin, artıq başladın ucaq? Yox. A, problem var idi, lazım idi, eləmi? Çəpər əlli filan. Niyə görə bu hamısı gələn ki, o dəqiqə hamısı tez çəpər əlli filan? Beni söyləmək istəyirəmdir. Yəni, burada qeyri-adi böyük bir hadisə yoxdur. Burada əməliyyatı, yəni, qədər mi böyük bir şeydir? Dəyişib, qəşənləşib də. Çox gözəl olub. Leyla, o vaxtdan bu yana qəşənləşib. Çox gözəl olub, çox. Mən burada əməliyyat eləyəndə, deyim də sizə, Artıq kaş ki, məktəb vaxtından sonra etsəydim də bunadan. Sadəcə olaraq, valideynlər hərdən istəmirlər belə. Amma bu gözəllik bəxş edirsə, amma aşırı yoxdur, yəni aşırı biraz... Yox, aşırı eləyənlər bərbad vəziyyətdə olur. O barədə danışma niyyətim yoxdur, yəni məndən yaxşı bilirsiniz. Kim, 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 aşırı, aşırı, niyyətlə düyməyə oxşu, burun deyir, düymədir artıq. Və gəlin bir sujəti izləyək. Bu sujətdə isə son günlərin demək olar ki, valla məndən heç kəs inciməsin, o mahnını ifa edənlər, etməyənlər
yo, mən yəni bir dənə mahnı var, axır vaxtdan mı oxuyur? Valla mən neç ki incimesin, mən onu bir böyük bir kit hesab eləmirəm. İncimiyim məndən, mən olanı deyirəm. Bilirsiniz ki, mənim ürəyimdə mi, dilimdə odur. Böyük bir kit hesabı, amma ki nəsə dillər əzbərinə çevrildi. Bunun, yəni, bunun niyə buna çevrildi? Amma Yusuf, təbii ki siz radioda... Bəli. Belə taleyli mahnılar çox eşitmişsiniz. Olubdur, amma böyük bir ajataj... Mahna bir şey deyil, yəni, amma niyə ajataj yaradı mahnının ətrafında? Gəlin istəyir, və onların Bəli. İçində bir dənə oxuyan var, onu bəyəndim, bir dənə də oxuyan var. O birilər belə də sıradan bir şey. Günay İbrahimli, Çingiz Mustafayev, İradə İbrahimova, Ceyhun Qala, Kemalə Piriyevadan sonra əməkdar artist Röya və Zamiq də bu mahnını oxumaq qərarına gəldi. Bundan sonra Bağdadı digər müğənnilərimizin də ifasında eşitsək, təəccüblənmərik. Kimin yaxşı oxuyub oxumadığını isə tamaşaçıların öhdəsinə buraxırıq. Necə deyərlər, xalqın gözü tərəzidir. Bu gördüyünüz müqəllərdən başqa digər müqəllər də ifadə ediblər. Bunu səbəb Ədalət Şükürov da ifadə edib, hətta bildik və Səməd də ifadə edibdi. Bunu mən, yəni mən öz adıma deyirəm, normal qəbul edirəm. Hit bir maniyə çevrildi və artıq düz bir orada bir yüksək notlar filan yoxdur. Elton, bu yaxşı mahnıdır, pis mahnıdır. Valla, sadə bir mahnıdır. Sadə bir mahnıdır. Yəni, sadə bir mahnıdır, belə bir şeydə bir mahnı deyil, açığın deyim. Şirin mahnıdır, yəni ki, hər kəsin oxuya biləcəyi, dillərdə səslənə biləcəyi və bunu Bəyaz öz sevgilisi ilə, yəni xitə çevirdilər. Onların oxumağa ajitaj yarattı. Sən yəni ki, müqəllində yarışı, mən oxuyayım, yarış gerir bu dəqiqə, bəhsə-bəhsə gerir. Mən də oxuyayım. Yəni, o görünür əslində, yəni bəhsə-bəhs oldu. Çünki hərə öz tərzində oxumaq istəyir, amma bu, yəni belə də bir möhtəşəm bir mahnı deyil. Niyə iminlə bu mahnı, rus demiş ki, niyə iminlə bu mahnı? Bilirsiniz. Asan mahnı ona görə bas. Bəlkə, Yusuf, toylarda istəyəcəklər bu mahnını, bu ola bilər. Artıq repertuarda olsun. Bu ilə tanısın, rəqs. Yox, olur da gəlir, yəqin kimsə sifariş eləyir ki, mahnını oxuyur. Məncə bu da olur. Abaz. Valla, mən bildim ki, ümumiyyətlə bu mahnı ilk dəfə eşidəndə bildim ki, belə bir şey olacaq. Ona görə o mahnıya mən əl atmadım qabaqcadan və onun yerinə mən çox gözəl bir mahnı dünənləri hazır oldu. İndi inşallah bu günləri inşallah vaxt olsa o mahnı ifa edəcəm. O sözlərini gətirdim, əstəm Kənan. Hə, deməli mən... Kəmalə mahnı oxuya bilər. Yəni, mən demək istəyirəm ki, özüm üçün danışım da mən. Yəni, problem deyil. Yəni, o mahnı çox gözəl mahnıdır əslində. Hə, nə deyirsən? Heç nə, heç nə. Nanə? Nanə xanım oxuya bilər məncə. Ümumiyyətlə, mən hər kəsin oxuduğunu həyatı boyu oxumarızdım, amma mən də elə indi eşitdim. Yəni, yazırın da eşitdim mahnını. Leyla, bilirsən? Mən indi eşitirəm. İndi eşitirsən. Leyla daha indi eşitdi. İndi eşitdi Leyla. Ya sonra bir dənə söz, mən üzr istəyirəm. Yəni, Türk mahnısını mən buradan bir söz söyləyim. Biraz yekəxana çıxmasın. Hələ mən 92-ci ildə Almanya gedəndə, yəni orada bilirdim türklər çoxdur və ora gedəndə mən orada türk, daha doğrusu disklər və kasetlər, o vaxt hələ disk yox idi, kasetlər satılan dükkana girdim. Mənə dedim, filan Ayşegül 6-cı, nə bilim, Ebru Gündəşi, sonra Yonca Evcimin kasetlərini və onları böyük şəxslə dinləyirdim. Yəni, o vaxtdan bu yanda mən bu mahnıların sözlərinə bəldim. Niyə görə buna Bağdat deyir, İraqdan bəhs eləyir, yəni nədən bəhs eləyir burada? Şəhər nağıllarda da uzaq məkan çəkildiyi kimi, yəni ora kimi cəyib gözü yumulu tapa bilərəm. Mən buradan aktivan tapa bilərəm. Bağdada balım gedir, Bağdada pısar pis gündə də balım. Oxumin o mahnını, pis gündə də Bağdada pısar, iqil, işit, mişit, famsı var idi, balım. Qalın burada, oxuyun burada nə mahnı istəyir, düz demirəm. Bağdada nə işimiz var sizin? Bağda olsun, laf qəşən günü, qəşən bağlı nüqan. Belə çıxır ki, bu mahnını bugün heç kəs oxumayacaq və mahnıya axtan belə gəldi ki, mahnı çox, Abbasın dediyinə görə çox mahnı çox sadə və düz mahnı olduğunu görə və bunu oxuyub. Ömrü qısa mahnılardandır, tez alışan tez, belə görsəni bitənlərdəndir. Ömrü qısa oxundu, nəsə oxundu, üstəlik hər kəs oxundu. Bir ajataj yaranı mahnının ətrafında, amma mən elə bildim kimsə sizdən oxuyacaq, nə pis oldu. Nə bildim bunlardan, maşı, biz... İki, üç, üç dənə müğənni, heç bir hələ... Başqa bir mahnı oxuyaq, başqa mahnı gətirək gündəmə, hamı başdasını oxumağa, nə yiyəm? Yaxşı, Elton, onda Bağdat olmasa hələ başqa mahnı gəşidək, başqa mahnı gəşidək. Mən dəniz mahnımı oxumaq istəyirəm, söz musiqi həcanların. Buyurun, dinləyin. Aranjmanı. Denizin nəğməsi sənə nələr söyləsin bu denizin dalğası səni mənə gətirsin
gemisi, bu denizin nağmesi. Sana neler söylersin, bu denizin dalgası. Seni bana getirsin, getirsin bana illeri, seninle olan günleri. Aparsın bu illeri, sensiz geçen gün. Sen alay alay söylesin, gözlerini yumarken. Seni bana getirsin, bu denizin nağmesi. Sen alay alay söylesin, gözlerini yumarken. Seni bana getirsin. Getirsin bana illeri, senle olan günleri. Aparsın bu illeri, sensiz geçen günleri. Getirsin bana illeri, senle geçen günleri. Aparsın bu illeri, sensiz geçen günleri. Teşekkür ederim. Teşekkür ederim. Hazırda ise sponsorları təqdim etən zamanı gəlib çatıb. Kamera məni müşahidə edirsiniz. Türk vətəndaşı ilə ailəli olan yeganı həsrət çəkdi. Əvvəlki qədər sıx-sıx gedə bilməsəm, daha çox indi bu ərəfədə Bakıdayam. Müğənni niyə uzun müddət ailəsindən uzaq düşdü? Bəs plastik əməliyyat etdirən hansı məşhuru Nana Ağamalıyevaya bənzətdilər? Birazdan.
Əziz tamaşaçılar, ondan sonra veriş devam edir. Və mən bayaq nana edim, nana bu Bağdad mahnısını ifa etmək falan. Dedi ki, hələ yox. Və bu dəqiqə telefon bağlantısında Respublikamızın xalq artisti, mən hər zaman onun ünvanına estradamızın div müğənnisi olan Flora xanım Kərimova canlı bağlantıda. Flora xanım, sabahınız xeyir olsun. Bəziniz xeyir, Yusuf Bey, öpürəm sizi. Hər vaxtınız xeyir olsun. Baxıram, feyzəb oluram, çox şadam. Nanıçka qızım deyəsiz mənə çox qızır. Ay Flora xan, nə vaxt oxuyacaq? Nanı, qızım, darıxmayın. Adətən siz apardığınız verilişə, proqrama, insanlar sizin şəxsiyyətinizin işığına yığılırlar. Mən istəyərdim, bir müğənnə kimi, hər halda mənə qızdınız, mənə etibar elədiniz. İstəyirəm, qızım, səsinizin şəxsiyyətinin işığına yığılar, inşallah. Çünki sizin səsiniz səslərin sırasında səslənməyə, yer almağa layiqdir. Tələsməyin, xala qurban, tələsməyin, ana qurban. Azacıq bir az da səbr edin ki, axırda ki, siz sözünüzü deyəndə elə deyin ki, Yusuf bəy gözəl bir söz işlədir hərdən, şapalaq vurmağa. O şapalaq vurmağa siz qadirsiniz. Bax, mən onu istəyirəm inşallah da. Darıxmayın, bu yaxınlarda da olacaq. Flora xanım, nədə nanə zümzümə edəndə necədir? Yəni, bəyənirsiniz bir digər müğənnilərdən fərqli olaraq nanənin zümzümələri? Mən sizə bir söz deyim, burada həmin mənim adım var deyə, ömründə əgər nanəyə inanmasaydım, səsinə inanmasaydım, tembrü çox gözəldir, çox gözəldir tembrü. Özəki nanənin səsi, necə deyim sizə, çalarlıdır. Qüvvəsi də var, səsinin hündürlüyü də var, onun diapazonu da var. Çox gözəl olacaq nanəni. Ancaq tələsir, balam tələsir, niyə tələsir bilmirəm. Nanə, yenə də deyirəm, o güzdə səslər oturub orada, o səslərin arasında səslənməyə ixtiyarı da var, qüdrəti də var, qabiliyyəti də var. Bir az hislənir üstümə, Flora xanım, həşən, qızım dözün də, azacıq dözün, deyirəm. Yusif, qurban olun, bilirsiniz, insanın şəxsiyyətindən başqa səsinin də şəxsiyyəti olur. Səsinin şəxsiyyəti, onun həm də tembrə üzə çıxardı. Nanənin səsinin şəxsiyyəti var deyə mən istəyirəm dinləyicilər, o saat bunu hiss eləsinlər, işitsinlər. Balansın, azacıq dözün. Flora xanım, lütfən dəstəyə qoymayın. Bəs burada məndən solda Abbasın ifası var, Elton ifası var, Leyla Rəhimova bizim gənc istedansı, onların ifaları nəcürdür? Siz bir deyəli münsif kimi, siz bir böyük bir sənətkar kimi nə söyləyə bilərsiniz? Oho, necə deyə bilərəm, əgər insanlar qəbul edibsə, insanların bu səslərdə mühtəci varsa, insanlar bu səsləri işitmək istəyirsə, mənim bilirsiniz nə xoşuma gəlir. Naməli verilişində, xüsusində bu. Bu səslər həm də bir-biri ilə yarışa girirlər. Bacarıqda yarışa girirlər. İfadə yarışa bilirlər. Və bir şeydə, mən bunu deməyə bilmərəm. Çünki son vaxtlar ancaq ATV-də mən bunu hiss edirəm. Çünki çox verilişlər olur, dalbadal. Şov verilişləri də olur, belə ciddi verilişlər də olur. Ancaq o qədər bir-birinə insanların hörməti var. O qədər, bax, dediyim şəxsiyyətə, bilirsiniz, önəm verirlər bir-birinə. Və nanəlidə xüsusən görsənir, çünki müxtəlif təbiətli insanları, qızım, üzünə mən demirəm ona görə ki, hamı görür deyə mən təkrar edirəm. Sıradan bir insan kimi, ləzzət alan bir insan kimi təkrar edirəm. Nana, öz işığı ilə yenə də təkrar edirəm, hamımızı bir yerə müxtəlif evlərdən çıxan, müxtəlif tərbiyyə sahibi olanları bir tərbiyyə, sənət tərbiyyəsinə, söhbət tərbiyyəsinə, Azərbaycanın mədəniyyət tərbiyyəsinə tabi olmağa
nananın gücü var və eləyirdi. Təşəkkür edirəm sizə, Flora xanım. Hamınızı istəyirəm, çox sağ olun. Hamınızı çox istəyirəm. Öpürəm sizi, sizin öpürəm sizi, sizi Flora xanım. Sizə çox sağ olun, atölyəyə də çox sağ olun. Çox sağ olun. Siz çox sağ olun, çox təşəkkür edirəm. Bəli, hazırda canlı bağlantı Respublikamızın xalq artisti Mənar Zəmin ünvanına yeganə sənətkardır ki, mən div müğənni deyirəm onun ünvanı, div müğənni Flora xanım Kərimova idi. Onun, deyərdim, söylədiyi də bir böyük bir həqiqət var, böyük bir gerçək var. Sən elə tələsmə də, biraz gözlə. Yox, əslində Flora xanım nə söyləyirsə, təbii ki, sənin xeyrinə. Bundan böyük master klas yoxdur və mən çox qürur duyuram ki, Flora xanım, bəli, söylədi ki, o nani mənim ilk və son tələbəmdir. Mən təşəkkür edirəm Flora xanım. Bu da, yəni özüm çox xoşbəxt hesab edirəm. Hər gün Flora xanımla bərabər bu məşqlər falan həqiqətən də çox maraqlıdır və bir tarix yaşanır həyatımda. Bunu da anlayıram, bunun fərqindəyim və bunun qədrini də bilirəm. Allah təalası var eləsin. Mən bilirəm ki, Flora Kərimova öz dəstək xəttinə aid imzası olan bir tələbəsini təqdim edəcək və inşallah İnşallah özü işitmədə. Yox, mən Flora xanımın adından danışıram. Hə, Flora xanım. Bəli, yox, özüm yox. Özüm olsaydım indi, yəni, İnşallah, bəli. İnşallah, mən ümid edirəm ki, Nana uğurlu alınacaq və sən o, deyərdin, o repertuarınla öz verilişin yox, burada gəlib, ilk burada təqdim edəcək, səhər i̇nşallah. Burada. Sonra da ki, bazar günündə, axşam öz verilişində artıq o sənlik. İnşallah, inşallah. Leyla, gəl səndən bir canlı ifa eşidək. İşidək. Sevə, sevə. Leylanın bu dəqiqə canlı bir ifasını eşidəcək, əziz tamaşaçılar. Artıq hər şey hazırdırsa. Hazırdır, başlaya bilərik.
baş götürür. Teşekkürüm Leyla. Teşekkür. Bizim genç istedadımız. Genç Yusuf müəllim, mən özür istəyirəm deməsəm ürəyim partlayar. Buyur, buyur. Bayaq Eltanda oxuyanda o fikir məndə yarandı, Leyla xamda oxuyanda. Bəli. Bu mahnının dırnağını Bağdatın telinə, sülaləsinə dəyişmərəm. Yaşa. Ya, doğrudan deyirəm, artıq həqiqətən vaxtı bu eqaistliyi kənara qoyub öz mahnılarımıza, öz musiqimizə, öz kinomuza, öz teatrımıza, öz aktyorlarımıza sahib çıxmaq vaxtıdır. Bu mənim biraz yaralı yerimdir. Yəni, biz indi sahib çıxmacaq, gələcək nəslin bu mahnılardan, bu musiqilərdən xəbəri olmayacaq. Yəni, yetər artıq, xayif də öldü köhnə kinolarımız demək. Okey, onda köhnə paltaracaq, onda köhnə yemək ye. Bəli. Onda köhnə maşın sürdü. Onlar oldu qutardı və o vaxtki köhnə şeylərlə bizə alternativ heç nə göstərməyiblər. Bax elə, mən elə o təzə kinodan söhbətə düşsəm, sənin bir qala gecən keçirildi və qayıdış filmi, mən səni burdan ürəkdən təbrik edirəm. Təşəkkür edirəm. Minnətdən. Çox bəyənildi. Sağ ol. Çox bəyənildi. Mən bir daha, yəni üç nida işarəsi bəyənildi sözünü söyləyirəm və üç nida işarəsi qoyuram yanında. Təşəkkür edirəm. Yəni hər şey tamaşaçı üçündür. Kino kritiklərdən biri yaxşı bir söz yazmışdı. Heç normal həyatda oyunla münasibətim yoxdur. Yazmışdı ki, söz çox xoşuma gəldi və paylaşdım. Müstəqil müasir Azərbaycan filmi Bəli. Xoxanla iməklədi, Bəli. Oğlan evi ilə ayağa qalxdı, qaydışla yeriməyə başladı. Bəli. İmkan verin yeriyək də. Yəni, biz tamaşasını düzəltməsək, tamaşası özü düzəlməyəcək. Təbii ki, belədir. Yəni, biz təqdim etməliyik bunu. Və ən əsası sənin o qalla gecənə kim gəldi, kim gəlmədi, heç fərqində olmasın qoy sənin üçün. Kənan, bilirəm, biraz qırğınsan o gəlməyənlərə. Təbrik etməyənlərə heç ehtiyac yoxdur. Əsas odur ki, tamaşaçı, yəni bir-iki dənə kimlərsə, səni təbrik, bir-iki kimlərsə demək istəyirəm və dırnaqarası kimlərsə, dırnaqarası dostlar demək istəyirəm, dırnaqarasılar. Valla onların sənə qətiyyə ehtiyacı. Mən səni 2000-ci ildən tanıyıram. Təşəkkür edirəm, amma həqiqət göz qabağındadır. Həqiqət göz qabağındadır. Bəli. Kimsə deməklə yaxşıdır, yaxşı olmur. Kimsə deməklə pisdir, pisdir, pis olmur. Nədirsə odur. Bir dənə şey deyim, mən ora çağırdığım insanların çoxsuna onlara aşiq olduğum üçün çağırmamışdım. Onları sındırmaq üçün çağırmışdım. Aynen. Və bunu da elədim. Və onlar
və onlar gəlməməklərini artıq sınmaqlarını artıq sübut etdilər. Kənan, mən elə belə də addım səndən gözləyirdim. Yəni bir centilmencəsinə, yəni mərdə-mərdən tüklənsə dişə diş, gözə göz. Bunu etdin, mən səni bir daha bir də təbrik edirəm. Təşəkkür edirəm. Mövzu dəyişilməz. Mahnılar xoşuma gəldi. Yəni çox duyğulandım. İnsanı ATV-dən götürür, aparır Nardaran bağları, Şuvalan. Ay Allah. Ay Allah. Eltonun dəniz mahnısı, Leylə xanım mahnısı. Yəni biraz öz mahnımıza sahib çıxaq artıq. Millət bizdən mahnı oxuyur, biz bizimkilər oxumur. Təbii ki, nəyisi, Kənan, biraz mən bu mövzuya qayıdacaq. Mənim söhbətim, sözüm, Leyla, bu boyda əziyyət çəkdin, Türkiyə, o səs Türkiyə filan nələr nələrsə etdin və böyük bir diyarında belə par-par parıldadın və indi orada nələrsə edəcək, yoxsa artıq hər şey orada bitdi, artıq Türkiyə artıq sənin üçün qapandı. Yox, qapanmayıb. Qapanmayıb. Gediş-gəliş, amma turizm kimi yox, yəni sənətlə əlaqəli nələrsə olacaq inşallah. Sənətlə əlaqəli inşallah. Var mı təklif filan, var mı oradan nələrsə etmək? Var. Düzdür, mən buradan bir sürü ifadə söyləyəcək, ürəyimə toxunmasa heç kəsə, onlar bizə çox təkliflər etmirlər. Niyyətində deyil, yalan deyirəm, dinə yalan deyirəm. Yox, düzdür. Nana. Yusmə, mən sizə bir söz deyim, əslində Leyla xanım gəncdir, kim harada lazımdırsa, orada da qalıb işləməlidir. Kimə harada dəyər verirlərsə, orada da qalıb işləməlidir. Bizim bizdən başqa kimsəmiz yoxdur, o böyük-böyük şüarlar hamısı ədəbiyyatdadır, həyatda onlar öz əksini tapır. Türkiyədə yaşayan, 2 il yaşayan bir balaca məşhur insan kimi onu söyləmək istəyirəm ki, Azərbaycanımızın və bizi dəyər verən tamaşaçıların qədrini bilməliyik. Çünki hər kəs öz vətənində elə doğmadır. Vətənində əgər nəyəsə müvəffəq olub, nail olubsa, məşhur olubsa nə qədərsə, təbii ki, istedadına görə bunun qədrini bilməlidir. Çünki heç bir yad ölkədə sizin nə qədər də böyük istedadınız olsa, onu əldə etməyəcəksiniz. Qurban olum Azərbaycanıma, onun bir qarış torpağına. Və mən burdan, Kənan, bir söz söyləyəcəm. Valla, heç kəs məndən inciməsin. Mən ərdən nəsə deyirəm, çox bir mənalı qəbul eləmirlər. Show biznesində nə qədər getdilər, qatılmaqsın, nələrsə etdilər. Valla, incimeyin məndən. Valla, nə varsa buradadır, bu torpağımızda. Hörmət də, izzət də, sevgi də, məhəbbət də və konsert də ən axırıncı o qazanacaq puldur. O da buradadır valla. İnanın, nə varsa doğma Azərbaycanın, hər şey burada. Yalan deyirəm, Abbas Sinab, Elton Mədisində küsib. Elə deyir, orada daha çoxdur. Ola bilsin. Gözün birini yumdun, bir çıxmışdı. Sözümə qəribçilik almayın, ola bilsin, burada Elton bir dənədir, Kənan bir dənədir. Orada bilirsin nə qədər Kənan var. Biz nə qədər Elton var, itib batarıq onun içindən və peşman olaraq sonra peşmançılıqda fayda verməz. Heç olmayaq da, qatılmayaq da, öz ölkəmiz, balam, şükürlər olsun ki, necə gözəl, yəni gözəl, hər şərait var burada, niyə də olmasın? Nanəliyə qayıtmaq istəyirəm. Deməli, mən orada olduğum müddətdə bir neçə arada oldu ki, bir neçə ölkələrə mən səfər etdim və orada Azərbaycanın səfirləri ilə görüşdük. Azərbaycanın səfirləri ilə görüşdük və Nanəli verilişindən danışdılar və orada olan musiqinin o gözəl yüksək dərəcədə o təbliğindən danışdılar ki, yəni biz burada çoxdan dinləmədiyimiz musiqiləri, axı bunlar niyə bu günə kimi səslənmirdi, niyə bunlar bu günə kimi ifa etmirdi və belə bir... Nanənin verilişi mahnıların ömrünü uzadır yenidən. Belə bir fikir yarandı bizdə ki... İkinci baharı yaşayır mahnılar. Belə bir fikir yarandı ki, bu Nanəlidə səslənən musiqiləri, yəni kimsə izləyə bilər, yəni ola bilsin ki, məsəl üçün avtomobildə gedərkən, evdə olarkən bunu izləmək və dinləmək şansı olmasın. Mən belə bir təklif verdim Nanəliyə və Nanə xanıma. Orada mən olduğum müddətdə... Mən göstərim bunu qəşəncə. Mən olduğum müddətdə Nanəlidə səslənən bütün duetlərin, bütün əsərlərin... Deyəm, bir dəqiq, qoy tamaşılarımız görsünlər bunu. Yəni, bu albomda gözəl bəstəkarlarımızın, o hansı ki çoxdan dinləmədiyimiz gözəl sənətkarlarımızın, burada Alim Qasımov da var, Arif Babayev da var, burada Nanəlidə iştirak edən Elton da var, burada başqa gözəl sənətkarlarımız da var. Bütün duetlər var burada və bu albomu mən həmin o səfirlərə də göndərdim və onlar mənə zəyin vururlar ki, təsəvvür edin ki, disk, biz elə qoruyuruq ki, o diski, yəni istəmirik kopiyası da olsun, biz onu orijinal kimi saxlayırıq və dinləyirik, o qədər böyük zövq alırıq. Burada hətta bizim tədbirlərimiz də olur, o tədbirlərdə bu musiqiləri fon olaraq biz onu dinlətdiririk bütün Azərbaycan musiqisini sevənlərə. Deyir ki, niyyətin ara mənzilində ora, çox qəribə bir şeydir, niyyət etmişdim ki, diski
Yusuf'un verilişinde təqdim edək. Və bugün biz saxladıq, heç bir verilişdə belə geniş təqdim eləmədik. Çox orijinal. Bəli, mən bir şey söyleyeyim, çox təşəkkür edirəm bu diska görə. Çünki bu Abbasın öz təşəbbüsüydü. Bu da bir vətənpərvərlikdir. Mən bunu belə... Abbas sənin təşəbbüsü, bəli, sənin əməyindir. Bəli, bəli, Abbas bunu, bu diska hazır. Çox deyil bu diskdən, çox yazılar, ölkə xaricindən yazılar. Biz genişləndirərik bunu, təbii ki, bunu. Deməli, bu albuma görə, bu albuma görə, bu albumda öncə mənim biraz başım çox ağrıdı. Yəni, nəyə görə? Deməli, efirdə mən oturanda, mən oturduğum masanın yanında, deməli, bir qurğu var idi, cihaz var idi. Hansı ki, mən nanəldə o səslənən musiqini mən ora yazırdım. Yəni, yüksək keyfiyyətdə. Yəni, məcbur idim mən onun yanında saxlayayım. Çünki musiqi başlayanda və bitəndə mən onu özüm, o düyməni basmalıyam. Və mənə yazırlar, o nədir orada yanında qoyum, o nədir, o, ayıb deyil, belə-belə dedim, indi mən demək istəyirəm. Bu, o, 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 onun aqib, sonun nəticəsi budur. Onun nəticəsidir ki, mən bilirsiniz nətər, həm musiqini dinləyirdim, qulağımda qulağcıq var idi, onu qulağımda musiqinin balansını düzəldirdim ki, hamısı dəqiq olsun, keyfiyyətli olsun. Ona görə də nəticəsində belə bir şey alınır və burada Nanə xanım icazə versə, mən elə... Çox yaxşı, bu bir təbliğatdır. Əslində, Naneli ilə bağlı çox gözəl, maraqlı bir yeniliyimiz var, inşallah. Bunu açıqlamaq istəmirəm, çox gözəl bir, maraqlı bir sürprizdir. Təbii ki, həyata keçəndən sonra bu disk kimin, biz onu tamaşaçılar da görəcək. Gözləyin Naneli, gözəl bir sürprizlə yenə də bu yaxınlarda qarşınızda. Bəli, çox gözəl bir sürprizdir. Heç kimin etmədiyi bir, yenə də bir təşəbbüsdür, yenə gözəl bir adımdır. Bu təşəbbüs səndən irəli gəlib belə ilk. ATV telekanalının rəhbərliyi tərəfindən, təbii ki, hər zaman biz verilişi başlayan andan etibarən böyük nəzarətdədir Nanəli verilişi, böyük diqqətdədir və təbii ki, bərabər biz bir layihə kimi bu maraqlı olacaq. Bir şey olacaq. İnşallah söyləməyim, çünki təbii ki, bizə... Mən ucundan qulağına bilirəm, onu deməyəcəyəm, bir an nigaran qalın. Yəqin ki, Nanə özü barədə açıqlama verəcəyim, mən bilirəm. Təşəkkür. Ümid edirəm ki, uğurlu olacaq. Təşəkkür, Allah inşallah. Allah xeyirli eləsin. Yəni, ən əsası odur ki, bu böyük bir belə deyək də, çevrilişdir, dönüşdür Nanəli verilişində və bunu ilk dəfə yenə də ATV telekanalı edəcək. Təbii ki, ATV hər zaman ilkə imza atıb, yəni bu artıq illərdir belədir, başqa yolu yoxdur bunun. Hər zaman biz birinci olaraq olmuşuq və hər zaman da olacaq. Hazırda isə daha bir sujetimiz var, o sujetimizdə isə yeganə nələr söylədik, gəlin izləyək. Türk vətəndaşı ilə ailəli olan yeganə həsrət çəkdi. Sıra haberdar et, pəncərələrdə bəkletmə. Uzun müddətdir həyat yoldaşını görməyən müğənnini ailəsindən uzaq salan səbəb nədir? Bir kinoya başlamışıq və bu kinoda mən də varam. Əzizlərim buradadır, bir ayağım orada, bir ayağım buradadır. Yeganə deyir ki, həyat yoldaşı Türkiyədə yaşasa da, övladı onunla Bakıda qalır. Hə, bir evladım var, Muhammed Ömər, 5 yaşı artıq oldu, məktəbə hazırlıqdadır. Yoldaşım gəlir, getir də yanımıza, biz bir şey, o miriş kimi də belə yollarda filan görüşürük. Ah, təyaram, mən uçmuşam, mənə bilmirəm, mənə bilmirəm. Qardaş ölkədə qaynanası ilə birgə yaşayan məşhur 13-ün mahnı da oxudu. Qaynana, qaynana, alım qadını. Qaynana ilə münasibətim çox yaxşıdır. Əslində, qaynanamın qız evladı yoxdur. Hər zaman deyir ki, yeganə mənə qızdır. Məşhur deyir ki, onun həyat yoldaşından uzaq düşməsi bir çox şayələrə də səbəb olub. Olmayan bir şey deyəndə doğrudan da insana elə bir ki, ox kimi batır. Hər şey çox gözəldir, çox yaxşıdır. Hər şey öz yolundadır. Mən ayrılsam da tək boşanan yer kürəsində bir dənə mən olmayacam ki. Bunu açıq-açıq söyləyərəm ki, mən ailəmdən ayrıldım. Bu qəbahət də deyil. Yeganə bu cür şayələri yayan insanlara sərt ismarıc da yolladı. Boş ağız var, nə iş görə bilmir, nə qarşısına bir məqsəd qoya bilmir. Əgər mənə pisdirsə, bu mənə xoşdur. Mənim günüm əladsa, bu mənə yaxşı və əladır. Ondan sənə nə? Biz də məşhurun ailəsinə uzun sürən xoşbəxtlik arzu edirik. Deməli, məsələ bundadır ki, yeganə haqqında o söylənənlərin ağ yalan olduğunu buradan israrla söyləyirəm. Yeganə xoşbəxt bir ailəsi, xoşbəxt həyatı və oğlunun da maşallah olsun artıq 5 yaşı, artıq məktəbə hazırlığa gedir və yeganə artıq, deyərdim, şagird anası olacaq. Yeganə, buradan sənə evladının xoş gününü görməyi arzu edirəm. O ki, qalda şovbiznes alimi kimlər nəsə danışmaq, bu çox normaldir. İllərdir eşitmişik, eşidirik və eşidəcəyik də və bu tək Azərbaycanda, bütün dünyada belədir şovbiznes alimi qaynayır, qarışır, kimlərsə kimin ardınca danışır, kimlərsə kimi görəndə izinə girirəm, üzbaşıb çevirən kimi dalınca söylüyür. Bu çox
normaldir və mənim dediklərim burada Abbas da təsdiq edə bilər, Nana da təsdiq edə bilər, Elton da, Leyla bilmem nə qədər hə yox, Kənan məndən çox təsdiq edə bilər. Çünki bunlar hamısını keçmiş, yalan deyirəmsə yalançının dili yansın. Yoxsa yox. Düzdür. Bəli. Timamir belədir. Hazırda isə düzdür Kənan. Hazırda isə tamaşaçılar, zamanı gəldi sizin nəzərinizə mən sponsorları çatdırım belə ki kamera məni təqib edirsiniz. Plastik əməliyyat etdirən hansı məşhuru Nana Ağamalıyevaya bənzətdilər? Birazdan. Teşekkür ederim.
Yəni ki, bayaq Kənan düz söylədi ki, yəni kimlər bu mahnı üzərində çalışıb, onlar bir-bir sadalaya bilərsən. Bunu mənim çox yaxın dostum, Türkiyədə çalışan Caner Təpəcik, mənim bu 4 ildə mahnılarımın, yəni Aləm Gözəl, Sevməli. Yəni o nə yaxşı ki, sən varsa ona bənzəmir, yəni eynilik var burada mahnılar. Hə, yəni çünki elə müəllif də eynidir. Müəllif eynidir. Hə, musiqisi qeyd eləmək istəyirəm. Anar Məmmədovun məxsusdur, sözləri yəni, mənə aiddir. O mahnı xatırlatdı ona görə. Hə, yəni tərz olaraq bəli. Bunu nə adlandırmaq olar? Bu ikimizdir mahnının adı. Yox, bu mahnının yəni bənzərliyi nə adlandırmaq olar mahnıların bənzərliyi? Abbasın yeni mahnısı. Babasının yeni mahnısı. Hə. Amma həmin mahnını xatırlatdı, mən istirahat. Ola bilər, mən dəsti xəttim budur. Hə, yəni başa düşürəm. Zövqüm budur. Hə, də, yəni bənzərlik olmalıdır hər şeydə. Niyə nanıya kim sözü bənzədə bilərsə, mahnı bənzədə bilməz. Həmin mahnı eşdirib, deyək, sözün, biraz səsini qaldıra bilərik. Məsəl üçün, biraz akustik versiyasıdır bunu. Nə yaxşı ki sən varsan, bu mənim bəstəmdir. Yox, o qədər də bənzəmir. Xaç deyirəm, yəni ki, yəni nə demək istəyirəm, o bu mahnı ilk dəfə olaraq, heç olmasa onu qeyd eləyim də. Bu mahnı ilk dəfə olaraq mən burada ifa elədim, yəni ilk dəfə olaraq. Dünənlərimə sağ olsun, dostum mənə yolladı bu mahnı və bu günləri burada ifa elədim, Nazlının da yeri gəlmiş, yəni ilk dəfə burada ifa elədim. Bu inşallah yeni albomumda yer alacaq bu mahnıların hamısı. Nə demək istəyirdim? Mən bildim niyə oxşuyur mahnı bir-birinə. İkisini də sən oxursan ona görə. Hə, ona görə. Bəli, nə uğurlu olsun, xeyirli olsun, nə olursa olsun. Hər halda bəzən hərə buna bir cür yanaşırsa, amma mən deyərdim ki, burada pis bir şey yoxdur. Hə, nə demək istəyirəm? Yəni o Bağdaddansa mən gündə 10 dəfə bunu oxuyaram, nəyisə, nə ki o mahnı. Nə deyirəm ki, tək olsun. Yəni o deyilə bunun kimi elə eyni tipliyidir elə ikisi də. Eyni tipliyidir. Və hazırda isə, əzəmaçılar, bir dənə şəkil olacaq o şəkildə. Kim özünü yəni plastik əməliyyatdan sonra özünü ona oxşamış kimi hesab etdi. O da və tamaşaçı da özünü ardısa, nanıya oxşadı ki bu. Gəlin bərabər seyredək, görək nə qədər bizim bu dəqiqə səhkini göstərəcəyim bu şəxs özünü nanıya. Tamaşaçılar belə, mən deyərdim, valla mən oxşayır deməzdim. Amma belə söylənilir ki, oxşayır sənə nanı, bir dənə bax diqqətlə nanı, bir dənə baxma. Nanı xanımın birincisi gözləri. Nana xanım, bayaqlara adı Nana xanım orada deyanamda dedim, yox, Nana xanım deyil. Nana xanım hər dəfə ümumiyyətlə, yəni yeni görkəmdə də olsa, amma yenə özüdür, mən heç bənzətmədim. Cəmaat deyir ki, bənziyir, yəni belə bir söz gəzdir ki, bənziyir. Bu normaldır, yəni nə olar ki burada, bənzəsin? Normaldır, yəni deyəcəklər ki, belə pərəstişkar çoxdur, amma mən heç vaxt xarici görünüşümlə belə nə, belə deyək də, yadda qalmaq istəməmişəm, nə də ki, belə verilişlərində istəmişəm ki, və mən nanəyə verilişlərinə bənzər verilişlər etmək istəyənləri görürəm. Və iki cümləni bir-birinə danışa bilməyən bəzi var təmkarlarım ki, hansı ki, bəlkə də bugün mən ola bilər, Yusif istəyərəm bu mövzu ilə bağlı danışdım, çünki mən radio sevgim Yusifi dinləyərək olub. Mən nənəni tərifləyəm. Yox, indi tərifləmək istəmirəm. Sadəcə olaraq bir fasilə oldu sizin yaradıcılığınızda o dönəmdə. Amma bu bir faktdır və mən əminəm ki, o yaradıcılığınızda olan fasilə dövründə baxırdınız kənardan və düşünürdünüz ki, aman Allahım, ya Rəbbim, nələrin yeri dəyişir və kimlər özünü necə təqdim edir? Unudulmu bunlar? Əsl unudulmur. Sadəcə olaraq o insanlar, belə deyək də, o boşluq olduğu dönəmdə istifadə edirlər o fürsətdən. O müğənnilərdə də var elə hallar. Ola bilər. Amma mən Türkiyədən oturub seyr edəndə və baxanda ki, aman am, mən niyə bu uğurlarıma vaxt ki, bu qədər öyünərək danışmadım? Niyə bunu etmədim? Kəş geçsəydim. Çünki bir kiçik uğuruna sığınıb, kiçik uğurdu demək olmaz ona. Nə isə özünü PR edən mən aparıcılar da gördüm. Amma çox şükür ki, belə deyiləm. Çox şükür ki. Və mən buradan bir şey söyləyim ki, bəzi hətta bir sıra müğənnilərin yoxluğunda bəziləri qabağa gedə bildilər, amma ki, hər halda nə qədər olsa da onun yerini verən yoxdur. O elə o zirvəsindədir. Nəysə, mən sözümü dedim. Sözümü dedim, Arifə bir işarə anlayan bildik söhbət kimdən və kimin onun yerini tutmaq istəyən, amma alınmır ki, alınmır. Onun yerişini heç kəs yeriyə bilmir. O elə bir dənədir. Təbii ki, bu nəysə. Hazırda isə Elton, hər şey səni bana hatırladır. Yəni, bu çox sevdiyim mahnılardan biridir. Mən ümumiyyətlə istərdim bu
Mahnı Selçuk Tekay mahnısıdır. Neçə illərin mahnısıdır həqiqətən. Bir çox müğənnilər müraciət eləyib. Məndə də pis alınmır. İstəyərdim bu gün sizin verilişdə oxuyum. Hər şey yaxşı alınır. Sağ ol Abbas, təşəkkür edirəm. Sənə də uğurlar. Yeni albumun xeyirli uğurlu olsun. Böyük məmnuniyyətli. İstəyərdim Nani xanımda bir şeir desin. Biz duyulsa. Al, yaxşı alınır. Ekspromt alınacaq. Kənan Qatıl səsi buna çox sevinirəm. Şeiri ilə Kənan Qatıl sarmış. Dört bir yanımı baktım her yerde izin duruyor. Ben seni düşünmek istemesem de bana her şey seni hatırlatıyor. Hatıralar sarmış dört bir yanımı. Baktım her yerde izin duruyor. Ben seni düşünmek istemesem de bana her şey seni hatırlatıyor. Seni hatırlatıyor. Yusuf, bana biraz ondan var. Az da olsa yaşat beni. Çok doğmuşam için için. Biraz ağlat yaşat beni. Yaman yorup hayat beni. Ne olur, bana biraz ondan danış. Bakışınla, duruşunla, şirin şirin gülüşünle, gelişinle, gidişinle, ne bilirsen axır danış. Ne olur, bana biraz ondan danış. Başın necə qatmağınla, isteyinə çatmağınla, biraz öldüyümdə gecə ya rahat yatmağından, məni necə atmağından, mənə biraz ondan danış. Gökyüzündə günəş, o gözlərini çatlayan topraqlar bu hasretimi. Yakılan hər ateş bitməz sevgimi. Her şey seni hatırlatıyor. Gökyüzünde güneş, o gözlerini çatlayan topraklar bu hasretimi. Yakılan her ateş bitmez sevgimi. Bana her şey seni hatırlatıyor. Seni at
hatırlatıyor bana her şey seni. Mənim pəncərəmdə yağışlı Bakı. Mənim pəncərəmdə yağışlı Bakı. Sənin pəncərəndə günəşli şəhər. Mənim ürəyimə yağar yağışlar. Sənin damı möhkəm ürəyin kimi. Mənə bu şəhəri sevdirən adam. Axı səni kim sevəcək mənim kimi? Yollar yuyulduqca durulacaq. Sənə söz verirəm. Sənə söz verirəm. Mütləq unudacaq. Dayan sözümü kəsmə. Səbirli ol, tələsmə. Haray səs ver səsimə. Dinlə məni sevgilim, dinlə məni sevgilim. Dayan sözümü kəsmə. Səbirli ol, tələsmə. Haray səs ver səsimə. Dinlə məni sevgilim, dinlə məni sevgilim. Hoşdur ürəyim üçün, günahım var and içim. Qalmadı taqət gücüm, dinlə məni sevgilim, dinlə məni sevgilim. Təşəkkürlər Meltona, həm də bizim gözəl nanəyə. Hazırda isə reklamlara bağlanır, reklamlar gəlir. Əziz tamaşaçılar, ondan sonra verilişi demək olar ki, artıq son dəqiqələrini bugünə, bu həftəyə son dəqiqələrini artıq yaşamaqdadır. Və mənim təşəkkürlərim olacaq. Təşəkkürlərim əlbət ki, sponsorlarımızadır. Helen Harper Brezlərinə təşəkkürlər, təşkilat dəstəkləyici Şarıma təşəkkür edirəm. Daha sonra Edelbert Gül Salonu, sizə təşəkkürlərimi bildirirəm. Bizim verilişimizi hər zaman işıqlandıran Atıvə.az saytı, Axşamaz, Milliaz və digər saytlara dərin təşəkkürlər və Fəda İnstrumental Ansamblı başda Teymur Mirzəyev olmaq şərti ilə Natiq Mirzəyev olmaq şərti sizə ürəkdən təşəkkürümü bildirmək istəyirəm və əlbəttə ki, qonaqlarımıza Kənan əməm, sənə uğurlar arz edirəm və təşəkkür edirəm sənə, amma sözü buradan alıram və söz verirsən mənə. Gələn dəfə sən bu kreslə, o yox, bu divanda, amma yanında mütləq Aygün Şükürov oturacaq. Yox, mənə mikrofonla deyin, çamaşı seçsin. İnşallah. İnşallah, mən sözü aldım. Və Leyla, sənə təşəkkür edirəm. Gənc istedadsan, halal olsun sənə. Çox sağ olun. İşlərin uğurlu olsun inşallah. Mən təşəkkür edirəm sizə. Elton'a təşəkkür, Elton çox sağ ol. Çox sağ ol, mən təşəkkür edirəm. Var olasan, hər zaman səsin gəlsin. Nana, sənə isə mən təşəkkür yox, sənə yalnızca şıq görsənəsən. Çox sağ ol, yeri gəlmiş ki, mən də söyləyəm. İnstitusiya Nigar İbrahimovay, buradan təşəkkürlərimi bildirəm. İlhamə Vizacısı və Simonov, yəni hamı onu tanıyır, saçıstamız. Yəni, çox sağ olun, səhər süvdəndən gedirmişik, hazırlaşmışıq. Və qeymi də deyim, Kokodan arzu öpürəm sənə, çox sağ ol, təşəkkür edirəm. Süper. Çox sağ ol. Süper. Abbas. Abbasa əvəz olunmaz, təşəkkürlərdir, xüsusə olaraq bu cizqə görə. Abbasın əməyi, Abbasın əməyi, yox, tək buna görə yox, hər şey üçün Abbas, hər şey. Təşəkkür edirəm, çox sağ olun. Nə qədər söhbət etdik, zarafatlarımız oldu, bol-bol zarafatdır, verilişdir, çalışdı iki saat ərzində insanlara tamaşa edirəm. Dəvətiniz üçün bir daha təşəkkür edirəm, çox sağ olun. Borcumuzdur, qaplarımız hər zaman hamımızın açıqdır. Təşəkkür edirəm və bu həftəli sizinə vidalaşıram, əziz tamaşaçılar. Gələn həftə yeni iş həftəsində, həftənin bazarəsində görüşmək meydanımızda xoş bir həftə sonu arzu edirəm. Və Leyla Rəhimovanı bura dəvət edirəm, onun mağlısı ilə bugünlük sizinə vidalaşıram. Salamat qalın.
biçer derdim alım. Çiçeklerden seni köllüm, diler ki çer derdim alım. Hayalım testes yanımdan, güler keçer derdim alım. Hayalım testes yanımdan, güler keçer derdim alım. Bahar çağı seher erken, göl çemende gezen. Çerdi.